Bugünkü sifarişim görəsən bu gözəl tort, bu minnoş tort, bu incə tort bəyənən olar? Bir də ürəklərim sizə sual vermək istəyirəm. Hardan məni izləyirsiniz? Videomun altından yazın, bəyənərəm, mütləq baxaram. Hardan izləyirsiniz və neçə il izləyirsiniz? Əl işlərimi bəyənirsiniz? Düzdür, hər tort bişirən, yemək bişirənin səhvləri olur. Mənim də səhvlərim olur. Amma bunu bilin ki, səhvlər olduqca adam biraz da professionallaşır. Bu sözü deyə bilmədim. Yəni adam biraz da öz səhvini bilir. O səhvlərimə görə də bəzi klientlərimdən üzr istəyirəm. İstəsələr onlara endirim eləyərəm, başqa bir şeylər bişirərəm. Yəni haçansa olub da, indi kimisə nəsə bəyənməyib, nəsə bəyənməmisiniz. Buyurun mənə zakaz eləyə bilərsiniz. Yeməklər, şirniyyatlar, belə balaca tortlar zakaz eləyənim çox sadə istəyib. Yəni bunu mən üçün eləmək heç nədir. Yəni ən sadə nədir? Ağ krem vurdun, üstünə gül qoydun, yarpaq vəsə elə belə. Yəni özü belə istəyib. Həmişə də deyir, xanım kremi az olsun. Özü də neçənci dəfədir zakaz eləyir. Öpürəm buradan sizi. Çox xoşbəxtəm ki, hələ ki mənə deməmisiniz, bura belə idi, bura belə idi. Nüşi canla yeyəsiz, zakaz eləyənlərim, öpürəm sizi, var olun.